Allah Allah nedir bu uzuşa gelen kan yerden Çekilip göğde karana perdeyi elvan yerde Ne bu yer çabedi ya Rab ne minana ne arafanat Neye hatir kesilin bir bela kurban yerde Öldürübler bunlar hansı günah üstünden Nedi bu para beden yer bela şan şan yerde Öldüren nerede müsalman diye ölen nerede acayet Günge bağında kalıblar niye üryan yerde Ya Kur'an vurup kan töhdin İndi kan içre yatıp natege Kur'an yerden Vah Hüseyin'a sesi eylür cehvoga göyden Ağla dur daşları feryade Hüseyin can yerde Gün çatıb məğribə paləng musafirlər tək Ay çıxa eyliyə ətrafı çarağan yerdən Nə gün istür batan, nə ay çıxır ozayı görən Vəli lazımdı ışıq var gecə mehman yerdən Gün saralmış yüze benzer veli ay köhnemisem Bir edip dür geceni gündüzü tufan yerden Rize kumlar kızarıp kan ile kuya toy olur Dağıdıp taze gelin rişteye mercan yerden Vurur ulduzların eksi suda su su diyesen Tökülüb kisədən əlmas fəravan yerdən Ay çıxıb səhnəni görmüşdi, itirmişdi özün Elə titrür, görünür nuri dələr zan yerdən Cəhni istanda çəkür fəvzə şuvalan zuzəm Başa toprak soğurur cengeli şiran yerden Ağ genad kuşlar o endaze töküp balo perin Çok şehide kefen olmuş pere morgan yerden Kuşların zemzemesi dil verir oğluyor Kuşların zemzemesi dil verir oğlu ölene Okşayır oğlunu her madere nalan yerden Bakmadım endi gözüm düştü Ferhat'ın suyuna
O da gördüm axuram vacı xuruşan yerdən. Elə yurnala fəratə hamizərratə cəhan. Nə axursan belə sürətlə şitaban yerdə. Aburu olsa əgər səndə batarsan yerə sən. Olursan servete karun kimi punan yerde. Su hasretle bakanda ne dedin eskere sen.